ölkədə gənc alimlərin sayı niyə azdır? Cavanlar niyə elmə maraq göstərmək istəmirlər? Ekspert və rəsmilərlə birgə səbəblərini araşdırmışıq. Bəli, o müəyyən çətinliklər yəqin ki var, o çətinliklərlə yanaşı, eyni zamanda bu bir şərəfli yoldur, bu bir çətin yoldur, müəyyən qurbanlar tələb eləyir. Yeni il qabağı satışa çıxarılan hədiyyə bağlamaları, içindəki məhsulların keyfiyyəti və istehsal tarixinə nəzarət etmək olmur. Bəs valideynlər övladlarına xəstəlik hədiyyə etməmək üçün nəyə diqqət yetirməlidir? Tarixini öyrənmək istəyirlər. Onun üstündə, hədiyyənin üstündə tarix yoxdur, onun içində tarixi var. Onu özümüz yığırıq. O dünyada uğurluq edənlər çoxalıb. Bəs qəbristanlıqların qorunması və nəzarətini kim aparmalıdır? Bununla məşğul olan ayrıca qurum varmı? Əksər insanlar, bəzilərimiz, çoxlarımız öz qəbirlərimizi, öz ölülərimizi qiymət verə bilmirik. Orada müəyyən vandalizm hərəkətlərinin qarşısı alınacaq və sırf bu işlə məşğul olan qurum öz məsuliyyətini dərk edəcəkdir. Bazar ertəsi 7:45-də Yeni Günə doğru xəbərlərdən. Verilişin baş sponsoru İtalyan məişət texnikası Bompani. Verilişin sponsoru Argan Vita şampunlarıdır.